BMT Azərbaycana təşəkkür edib. Bu barədə BMT baş katibinin sözçüsü Farhan Haq mətbuat konferansında bildirib. Haq BMT büdcəsinə tam ödəniş etdiklərinə görə bir sıra ölkələrə, o cümlədən Azərbaycana təşəkkür etdiyini deyib. BMT büdcəsinə ödəmələri müntəzəm olaraq edən dost ölkələr var. Mən BMT adından Əlcəzairə, Azərbaycana, Koreya Respublikasına, Birləşmiş Ərəb Əmirliklərinə və Vyetnama bu fəxri kürsüdən təşəkkür edirəm. Bununla da BMT büdcəsinə tam ödəmələrini tamamlayan ölkələrin sayı 37-yə çatıb deyə Haq bildirir. Rusiyanın paytaxtı Moskvada erməni faşist Qaragin Nijdə haqqında təşkilən filmin nümayişi dayandırılıb. Bu barədə Regnum Agentliyi məlumat yayıb. Bildirilib ki, filmin nümayiş etdiyi məkana polis gəlib və seans dayandırılıb. Polis nümayəndələri 354.1 nasizm reabilitasiyası maddəsi ilə nəzərdə tutulmuş cinayətin törədilməsinin yol verilməzliyi ilə bağlı prokurorun təqdimatını oxuyub və filmə tamaşa etməyə gələnləri dağıdıblar. Xatırladaq ki, Rusiya veteranlar Rusiya Erməniləri İttifaqının faşist Qaragin Nijdə haqqında film nümayiş etdirməklə Ermənistan ordusunun gününü qeyd etmək təşəbbüsünə qarşı çıxıblar. Daxili İşlər Nazirliyi Vətən Müharibəsi şəhidi İnqilab Qədirbəylinin adına protokolun göndərilməsinə münasibət bildirib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şirvan regional qrupundan verilən məlumata görə, Vətən Müharibəsi şəhidi İnqilab Qədirbəylinin adına protokol göndərilməsi ilə bağlı sosial şəbəkələrdə müxtəlif məzmunlu fikirlər paylaşılır. Qeyd edilib ki, 52 BC-172 dövlət qeydiyyat nişanlı avtomobillə bağlı sonuncu etibarnamə İnqilab Qədirbəylinin adına verilib. Həmin etibarnamə nəqliyyat vasitəsinin sahibi tərəfindən ləğv edilmədiyi üçün protokol avtomatik olaraq onun adına tərtib edilib. Bu məsələni siyasiləşdirmə cəhdi ənənəvi davranışdır. Şəhidlər bizim baş tacımızdır. Onların adının siyasi platformalarda hallandırılması cəhdləri yanlışdır. Qarabağda 44 günlük müharibə zamanı ölən daha bir erməni hərbiçinin cəsədinin qalıqları aşkar olunub. Bu barədə Sputnik Ermənistan məlumat yayıb. Cəsəd Füzulidə tapılıb. Onun şəxsiyyəti məhkəmə tibbi ekspertizasından sonra müəyyən ediləcək. Bildirilib ki, 2020-ci ilin noyabrın 9-u imzalanan bəyanatdan sonra bu günə qədər hərbi əməliyyatların həyata keçirildiyi ərazilərdə 1709 erməni hərbiçinin cəsədi və cəsədinin qalıqları aşkar edilib. Azərbaycanda son sutkada koronavirus əleyhinə 30887 vaksin vurulub. Bu barədə Nazirlər Kabineti yanında operativ qərargah məlumat yayıb. Bir gündə birinci mərhələ üzrə vaksinasiya olanların sayı 2503, ikinci mərhələ üzrə vaksinasiya olanların sayı 2065, booster doz üzrə vaksinasiya olanların sayı isə 26319 nəfərdir. Vurulan vaksinlərin ümumi sayı 11.936.475, birinci mərhələ üzrə peyvənd olanların ümumi sayı 5.225.069, ikinci mərhələ üzrə peyvənd olanların ümumi sayı 4.738.970, booster doz üzrə peyvənd olanların sayı isə 1.972.406 nəfərdir.